Mən Əhmədova Göysu Məhəmməd qızı. Ucar mərkəzləşmiş kitabxana sisteminin əməkdaşı. Biz evdə qal aksiyasına qoşularaq işimizi elə qurmalıyıq ki, günün tələbləri səviyyəsinə cavab versin. Buna görə də şagirdlərin bilik və bacarığını üzə çıxartmalıyıq. Qarşımdakı oturan şagird Nurzadə Elsəvərdir. Nurzadə Elsəvər həm təbiəti, həm heyvanları çox sevir. Buna həm də cizgi filmlərini çox sevir. Bunun çəkdiyi bu şəkillər cizgi filmlərinin qəhrəmanlarıdır. Oğlum, əlində hansı şəkili çəkirsən? Mickey Mouse cizgi filmindəki ördəyin şəklini çəkirəm. Həm də onun cizgi filminə baxa-baxa. Çox sağ ol, oğlum, çox gözəl. Görünür ki, sən çox istedadlı şagirdsən. Arzu edərdim ki, ölkəmizdəki bütün uşaqlar elsəvər kimi bacarıqlı olsunlar. Mən həmişə görürəm ki, o, deməli, dərslərini də gözəl oxuyur. Boş vaxtlarında həmişə rəsim çəkməyi xoşlayır. Çox sağ ol, Elsəvər.